Sentyabrın 6-sında olan hava haqqında məlumat açıqlanıb. Sentyabrın 6-sında Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə şimal-qərb küləyi axşama doğru arabri güclənəcək. Havanın temperaturu gecə 18-21 dərəcəC istiyi, gündüz 28-31 dərəcəC istidir. Bakıda gecə 18-20 dərəcəC istiyi, gündüz 28-30 dərəcəC istilı olacaq. Atmosfer təzgi normada daxilində 760 mm civə sütununu təşkil edəcək. Nisbi rütubət gecə 60-70 dərəcə, gündüz 45-50 dərəcə olacaq. Abşuran çəməliklərində gözlənilən hava şəraitinə gəlincə şimal qərbküyə axşama doğru ara-veri güclənəcək. Dəniz suyunun temperaturu şimal çəməliklərində Sumqayıt, Momxanı, Pirşah, Nardaran, Bilgəhdəbulda 24-25 dərəcəsidir. Cənub çəməliklərində Türkan, Hövsan sahil şıxda 25-26 dərəcə istil olacaq. Azərbaycanın rayonlarında əsasən gecə və axşam bəzi yerlərdə şimşək ağacağı, ara bir yağış ağacağı gözlənilir. Şərq küləyi axşam ara bir güclənən qərb küləy ilə əvəz olunacaq. Havanın temperaturu gecə 17-22 dərəcə C, gündüz isə 27-32 dərəcə C, dağlarda gecə 5-10 dərəcə C, gündüz 15-20 dərəcə C olacaq.